Salam əziz 9-cu sinif şagirdləri. 1 fevral 2026-cı il Güvən nəşrlərinin növbəti buraxılış imtahanı və izahı verməyə çalışacağam. İzaha keçməmişdən öncə kanalıma abunə olmağı və videonu bəyənməyi unutmayaq və biz vaxt itirmədən başlayaq sualların izahı ilə. Verilmiş fikirlər hansı sözə aiddir? 2 hecadan ibarətdir. Qapalı sayda işlənib, yazılışı deyilişi fərqlənir. Söhbət zəhmli sözündən gedəcək ki, tələffüzündə deməli yazılışından fərq var və tərkibində 2 dənə qapalı sayda işlənibdir və 2 hecadan ibarətdir. D. Məna tayları eyni nitq hissəsinə aid olan amonim söz əsər sözüdür. Bədii əsər. Bir də xəstəliyin əsəri hər iki ifadə isimdir. Hansı cümlədə təsriflənən feil icbar növdədir? Anam əvvəlcədən döşəmələri sildirdi. İşarə əvəzliyi sifəti əvəz edibdir. Bir də burada ədatdır. İşarə əvəzliyi zərfi əvəz edib 3-də. Yəni 1 ilə 3, 30-da oldu nə? A variantı. Daha sonra deməli bir də baxıram, sifət əvəz edib, biz belə şərait, zərfi əvəz edib, belə danışmağı, belə ərazilər, düzdür, 1-3. Hansı bənddə var? Bizdən yanlışı soruşur. Uşaq nə istəmişdirsə, onu da almışdır cümləsində sual əvəzliyi zərfi əvəz etmişdir. Bu artıq yanlışdır, digərlərində doğru fikirlər olacaq. Köməkçi nitqçilərin işlənmə ardıcılığını bizdən soruşur. Bəri burada qoşma, bulud kimi yaş tökən qız deməli qoşma, burada tərəf isimdir. Ağlına belə gətirmədə ədatdır, ancaq bağlayıcıdır, addımlarla qoşmadır. Yəni qoşma, ədat, bağlayıcı və qoşma. Yəni D variantı olacaq. Bütün sözlər quruluşuna görə sadədir. Cavabımız olacaq A variantı. Məsələn, digərlərində süzülmək sözüdür. Ondan sonra sərilmək sözüdür, yaxınlaşmaq sözüdür və s. Yəni divardakı və s. və ilə axır. Hansı cümlədə feili bağlama hərəkətin səbəbini bildirir? Qız nə səbəbə deməli ürəklənibdir? Atasının gəldiyini görərək burada olmuş olacaq. Deməli hər şey çox qarışıq idi. Bax, çox qarışıq. Sifət çoxaltma dərəcəsindədir. Düzəltmə olan söz ağallıq etmək, bu mürəkkəb feildir. Düzəltmə sözü yoxdur, 2 səhvdir. Təsriflənməyən feilə aid nümunə yoxdur. Niyə yoxdur ki? Doyunca sözü feili bağlamadır. Əvəzli ismin yerində işlənib. Bəli, hər şey əvəzli ismin yerində işlənib. 1 ilə 4 Y variantı. Eyni köklü sözlər kəsməkdən kəskin, kəsməkdən kəsici, kəsməkdən kəsilmək Y variantı. Mətnlə tanış olmayanlar tanış ola bilərlər videonu dayandıraraq. Bax belə. Hansı fikir mətnin ideyasına daha uyğundur? Hiylə ilə əldə olunan üstünlük müvəqqətidir. Mətndə təbliğ olunubdur, nə? Ədalətlilik təbliğ olunubdur, tənqid olunubdur, nə? Təkəbbürlük, lovğalıq, bir də hiyləgərlik, yəni C variantı olmuş olacaq. Mətnin tərkib hissələrini genişləndirə bilərik. Bax, diqqətli oluruq. 1-ə uyğun olacaq D. O bu vəzifəni murdar bir yalan nəticəsində əldə edibdir. Bax, bu girişə əsasən diqqətlə baxsaz, yəni qısası cavabımız burada uyğun olacaq C variantı. Mətndəki əsas problem nə idi? Hakimiyyət uğrunda rəqabətin aparılması problem idi və problemin həllinə çalışan isə müdirişdən çıxış yolu isə müdiriş birindən məsləhət almaq, hər kəs üçün eyni meyar təyin etmək, yəni 1, 4, 5 B variantı olmuş olacaq. Çərçivə içərisində verilmiş söz mətndəki mənasında Y-də işlənibdir. Mətndən belə bir nəticəni çıxarmaq olmaz. Diqqətli oluruq ki, ədalətli hesab etmədiyi şeylərdə də vədini pozmur, bu var. Deməli, 3 təbiətlə murdar sayılan yeganə quş cinqar quşu deyil, bu da var. Bir də cinqar quşu hiylə işlətməsəydi qartal şah seçiləcəkdi, bu da var. Yəni D variantı olmuş olur. Belə, 43-cü suala baxasıq. Mətndəki cədvələ əsasən mətnə görə demək olar, nəyi demək olar? Deməli, baxaq. Lənəti ilə cinqurquşun səlahiyyətini məhdudlaşdırdı. Buna baxmayaraq, deməli, mətnə görə bax, diqqətli olaq. Deməli, bax, lənəti ilə cinqarquşun səlahiyyətini məhdudlaşdırdı. Cinqarquşun hiləsinə baxmayaraq quşların şahı qartal sayılır. Bu mətndə belə bir fikir yoxdur. 2-ni siləcəm. Ondan sonra 1 var. Digər quşlar qartalı özünə rəqib hesab edirdilər. Belə bir fikir yoxdur. Amma ikisi olmasına baxmayaraq cinqarquşu ovlanaraq tutula bilir. 4 var. Cavabımız oldu nə? 1 ilə 3, yəni Y variantı olmuş oldu. Davam edək 44-cü sualla. Qarşısına rəqəm yazılmış hansı cümlələrdə bütün sözlər həqiqi mənadadır? A variantındakı, yəni 2-də, 3-də və 5-dəki fikirlərə baxsaq, 2 cümlələrdə bax, 2-yə baxsaq,
3'ə baxsaq, bir də 5'ə baxsaq, burada bütün sözlər həqiqi mənada işlənmiş olur. Həddən artıq şöhrət arzusu zərərlidir fikrini iki hadisə ilə əlaqələndirək. Məsələn, biz burada bir əlaqələndirəsik qartalla. Şöhrət azarına düşən qartal deməli gücdən düşür, yuxarı qalxdıqca gücdən düşür və qanadını tərpədə bilmir. Deməli, şöhrət azarına tutulan, bax, şöhrət azarına tutulan qartal, deməli, şöhrət azarına tutulan qartal neynədi? Yuxarı qalxmağa davam etdi, lakin tamamilə gücdən düşür. Yuxarı qalxmağa, bax, yuxarı qalxmağa davam edir, qısa yazıram, lakin gücdən düşür. Bu hissəni bir də ən sonda biz qeyd edəcəyik cınqırquşu ilə. O hiylə işlədərək, deməli, hiylə işlədərək yalançı şah, daha doğrusu şah seçilsə də lənətlənib, bax, hiylə işlədərək, cınqırquşu, qısa yazıram, deməli, cınqırquşu hiylə işlədərək şah seçilsə də sonda lənətlənib, deməli, dizdən yuxarı uça bilmir. Belə. Deməli, Kolumkilin xarakteri xüsusiyyətini biz deyə bilərik. Dürüsttür, yaxud da ki, sözünə sadiqdir, başqa sözlə. Sözünə sadiqdir və biz bunun təsdiqini görəcəyik. Yenə sonlara doğru sözün üstündə durub mənfur yalançıya şahidi verməyə deməli məcbur olur. Bu cümləni götürüb oraya yazırsan əsaslandırmaya. Daha mən bir də onu yazmıram. Üzeyrin mənəvi qardaşı 47-ci sualla davam edirəm. Deməli, burada nədir? 47-də cavab variantımız D-dir, zəhmətkeş və yenilikçi. 48-ci sualımızda cavabımız olacaq C variantı. 49-cu sualımızda cavabımız olacaq C variantı. 50-ci sualımızda cavabımız olacaq B variantı. 51-ci sualda doğru variantımız olacaq Y variantı. Vaxt məhdudiyyəti ilə əlaqədar mən tez izah verirəm. Kimin nə sualı olsa şərh bölməsində yazar. Daha sonra deməli 52-ci sualla davam eləsək, mətnə görə cədvəldəki uyğun fikirləri bizdən soruşur. Baxsaq, 1-ci və 4-cü fikrə baxsaq, biz bunu görmüş olacaq. 53-cü sualda isə cavabımız olacaq B variantı. 54-cü sualda cavabımız olacaq Y variantı. Vətəndən kənarda yaşayıbdır. Maqamayevin əsərlərini yazarkən tamaşaçıların səviyyəsini nəzərə aldığını hansı faktla sübut etmək olar? Bax, bu faktla o Şah İsmail operasında muğamat improvizasiyalarından istifadə etmişdir. Lakin muğam parçaları əsərdə xeyli yer tutur, az yer tuturdu. Buna səbəbi isə müəllif Azərbaycan tamaşaçılarının hələlik mürəkkəb opera formasını dinləməyə hazır olmadıqlarını nəzərə almışdı. Deməli, yaza bilərik ki, müəllif Şah İsmail operasında muğama az yer vermişdi. Çünki tamaşaçıların hələlik mürəkkəb opera deməli mürəkkəb opera dinləməyə tam hazır olmadıqlarını deməli tam hazır olmadıqlarını nəzərə almışdır. Bir də sözlə deyirəm, müəllif Şah İsmail operasında muğamata az yer vermişdi. Çünki tamaşaçıların hələlik mürəkkəb opera dinləməyə tam hazır olmadıqlarını nəzərə almışdı. Maqamayev Nərgiz operası ilə səhnəmizə hansı yeniliyi gətiribdi? Bax, bu yeniliyi. Bundan deməli Azərbaycan opera səhnəsində ilk dəfə kəndli qızının Çoban və Fəhlənin operada əsas surət kimi çıxış etməsi məsələsi. Bax, bu cümləni oraya köçürüb yazırsan və maksimum balı da alırsan. Bu qədər izlədiyiniz üçün təşəkkür edirəm. Şərh bölməsində yazın. Sizə qaranlıq qalan məqamları izah verəcəm. Kanalıma da abunə olmağı unutmayaq.